kendisi yeşil cins deyil. Onun içində bir mənalı şəkildə prosesi dərk edən hadisələrin yüksək səviyyədə analizinə nail olan və yaxud da ki, Azərbaycançı situasiyadan baş çıxaran insanlar yoxdur. Bir də görürsünüz ki, hər hansı bir polisin səhvuz baxımından müəyyən problemlər ortaya çıxır. Dəyərli izləyicilər, Kanal Oxusun efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil sizinləyəm. Bugünkü qonağım isə siyasi şərhçi, iqtisadçı, ekspert Vüqar Ulusdur. Vüqar bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Vüqar bəy, noyabrın 26-sında bilirsiniz ki, Rusiya, Azərbaycan, Ermənistan dövlət başçıları Soçi şəhərində görüşdü. Ancaq buna baxmayaraq, dekabrın 8-sində yenə də Ermənistanın növbəti təxribatı nəticəsində bir şəhid vermişik. Bilirsiniz ki, bundan öncə noyabrın 15-i, 16-sı tarixlərində də Ermənistanın geniş miqyaslı böyük təxribatı oldu, 7 şəhid verdik. Bu halda insanlarda sual doğurur ki, biz əgər hələ də şəhid veririksə, bu Soçi görüşünün əhəmiyyəti nədir? Soçi görüşündə tərəflər bir mənalı şəkildə vurğuladılar ki, bir il əvvəl birgə imzalanan bəyanata, müharibənin dayanmasından bağlı birgə imzalanmış bəyanata sadiqliklərini nümayiş etdirdilər və bir daha təsdiqlədilər ki, bundan sonra tərəflər öz aralarında razılığa gələcəklər, sərhədlərin sinirlərinin çizilməsi və onların rəsmiləşdirilməsi istiqamətində danışıqlar olacaq və eyni zamanda bu görüşün əhəmiyyəti ondan ibarət oldu ki, əvvəllər görüşdən əvvəl belə bir fikir var idi ki, yenidən proseslər müharibəyə doğru yönələ bilər, yenidən Azərbaycan və Ermənistan arasında müharibə davam edə bilər. Amma bu görüşdə bu məsələlərə müəyyən mənada aydınlıq gətirildi. Və siz qeyd edirsiniz ki, yenə də biz şəhidlər veririk, yenə də Ermənistan öz mahiyyətinə uyğun olaraq danışıqları pozur, danışıqlarda razılaşdırılmış məsələlərdən yan keçir və Azərbaycan yenə də itkilərlə üzləşir. Təbii ki, bu məsələdə bir mənalı şəkildə Azərbaycan tərəfi bu danışıqların tərəflərə qarşısında məsələ qaldırmalıdır. Məsələ qaldırmalıdır ki, əgər doğrudan da biz danışıqlara davam etdirdiyimiz təqdirdə paralel olaraq yenə də şəhidlər verəcəyik, yenə də itkilərlə üzləşəcəksə, artıq yenə də bizim öz hüququmuz var ki, proseslərə, yəni müharibə prizmasından yanaşaq. Artıq yenə də öz ərazilərimiz hansı ki, hələ də Rusiyanın birbaşa nəzarət altında olsa da Ermənistanın dolayısıyla nəzarətindədir. Həmin ərazilərin də müharibə yolundan geri alınması istiqamətində addımlar ata bilər Azərbaycan tərəfi. Bu baxımdan hesab edirəm ki, bu provokasiyalara son qoyulmalıdır. Çünki təbii ki, Azərbaycan tərəfinin müharibədən sonraki dövrdə yenidən işçilərlə üzləşməsi olduqca narahat edici bir məsələdir. Və bilirsiniz ki, bölgəmiz də bir bölgədir ki, bu bölgədə müxtəlif dövlətlərin və güclərin, strateji güclərin maraqları var. Onlar daima bu proseslərdə aktyor olmaq istəyirlər və bu baxımdan baş verən provokasiyanın arxasında da müəyyən xarici güclərin dayandığını ehtimal etmək olar. Bundan əvvəl bilirsiniz ki, Rus əsgərlərin olduğu posta qumbaran atılmasını biz gördük. Müxtəlif, deməli, Ermənistan tərəfdən Azərbaycan postlarına hücumlarına biz şahid olmuşuq. Düzdür, bunlar nəticəli olmadı və Azərbaycanın müzəffər ordusu ona öz cavabını verdi. Amma yenə də bu provokasiyalar arzı olaraq həyata keçməkdədir. Eyni zamanda Azərbaycan tərəfində çox böyük bu proses narazılıq doğurur. Azərbaycan ictimaiyyəti çox narahatdır. Və haqlı narahatsızlıq bu narahatsızlıq. Çünki ictimai rəydə belə bir mövqe artıq qətiləşir ki, Azərbaycan bu müharibədə qalib tərəfdir. Və ucuzan tərəf kimi Ermənistan Azərbaycan qoyduğu şərtləri yerinə yetirməlidir. Azərbaycan ərazilərini tam və bir mənalı şəkildə boşaltmalıdır. Və sərhədlər olaraq sərhədləri müharibədən əvvəlki sərhədlər qəbul etməlidir. Yəni, bu proseslər hal-hazırda baş verməyibdir və Azərbaycan ictimai təbii ki, bundan narahatdır.
hesab edirəm ki, həm diplomatik kanallarla, həm də belə deyək ki, lazım gələcəksə ordu gücü ilə bu prosesdə yenidən Azərbaycanın mövqeyini ortaya qoymaq tələb olunacaq. Vüqar bəy, bilirsiniz ki, noyabrın 26-sında Sochi şəhərində görüşdə bir sıra razılaşmalar yenə də əldə olundu ki, kommunikasiyalar açılacaq. Ancaq bundan sonra hər üç ölkənin baş nazir müavinlərinin görüşü keçirildi. Yenə də bu görüşdən bir nəticə əldə olunmadı. Qeyd etdiyim kimi təxribatlar da davam edir. Bu halda Rusiyanın vasitəsilə bu görüşləri davam etdirmək bir əhəmiyyət kəsb edir mi? Biz belə deyək ki, nə vaxtacan Rusiya ümid olub yenə də bu təxribatlar davam edəcək? Bilirsiniz, Azərbaycanın burada 3 alternativ yolu var. Birinci yol ondan ibarətdir ki, danışıqları kənara qoyub yenə də Azərbaycan xalqının gücünə, ordumuzun rəşadətinə əsaslanıb məsələnin həllini öz üzərinə götürmək. Bu birinci yoldur. İkinci yol Rusiya vasitəsini davam etdirmək və Rusiyanın vasitəsilə danışıqlarla qarşımıza qoyduğumuz məqsədlərə nail olmaq. Üçüncü yol isə bu saat qərbin əsas üzərində dayandığı yenidən Minsk qrupu çərçivəsinə qayıtmaq. Biz geniş şəkildə təhlil etsək görərik ki, hal-hazırda Minsk qrupu çərçivəsinə yenidən qayıtmaq Azərbaycanın milli maraqlarına uyğun deyil. Çünki Minsk qrupunda yenə də Rusiya təmsil olunur, yəni bu Rusiyanın mövqeyi indi birdirsə, Minsk qrupu çərçivəsində fərqlənməyəcək. Minsk qrupunda Fransa təmsil olunur, Fransanın anti-Azərbaycan mövqeyli bir dövlət olduğunu, erməni pərəst bir dövlət olduğu hamıya məlumdur. Amerika özü, yəni Minsk qrupunun digər həmsədri olan Amerikada bu proseslər o qədər də sağlam mövqədə dayanmayıb. Yəni Minsk qrupu çərçivəsində Azərbaycanın maraqlarını və ədalətli mövqeyinin müdafiəsini gözləmək sadəlövdür. Minsk qrupunun ədalətli yanaşmasını heç kim gözləmir. Bilirik ki, 30 il ərzində Minsk qrupu heç bir nəticə ortaya qoymadı. Azərbaycanla Ermənistanın özlərinin Rusiyanın vasitəsiliyi olmadan birbaşa münasibətlərinin formalaşması ölkə rəhbərliyi səviyyəsində görüşləri olsaydı nəticə verərdim sizcə? Bu, belə deyək ki, münaqişənin tərəfləri kimi ən real və arzu olunan bir format olardı əslində. Amma Ermənistan buna hazır deyil. Ermənistanda bilirsiniz ki, revanşist qüvvələr var. Həmin revanşist qüvvələr birbaşa Ermənistandan kənarda olan güclərin təsirindədir. Ermənistanın siyasi mühiti stabildir, orada ayrı-ayrı beynəlxalq güclərin arasında çox ciddi bir mübarizə gedir. Həmin mübarizə də yerli siyasətə birbaşa təsir göstərir. Paşinyan komandası qərb yönümlü siyasətin tərəfdarı olaraq hal-hazırda hakimiyyətdədirsə, ona qarşı olan, onun müxalifətini təşkil edən qüvvələr birbaşa Rusiya ilə sıx kontaktdadır və təbii ki, belə bir vəziyyətdə Paşinyanın öz addımlarını tənzimləmək və yaxud da ki, hər hansı bir addım atmaq imkanları çox məhduddur. Və ona o baxımdan hesab edirəm ki, nə qədər arzu olan olsa da bu format hal-hazırda real format deyil. İstər-istəməz Azərbaycan və Ermənistan arasındakı danışıqlarda hər hansı bir üçüncü qüvvənin iştirakına labud edilən bir situasiya ilə biz hal-hazırda üzrəyik. Sadəcə burada hər hansı bir vasitəsini müsna etməkdənsə məsələni daha ciddi şəkildə masaya qoymaq və Azərbaycanın maraqlarını qabarıq şəkildə həyata keçməsi üçün çalışmaq lazımdır. Şimdi mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti də mövcud imkanlar daxilində bu istiqamətdə çaba göstərir. Hal-hazırda Azərbaycan cəmiyyətində belə bir qüvvələr də var ki, onlar reallığın ortaya qoyduğu imkanlardan daha artığını tələb edirlər. Düzdür. Azərbaycan üçün bunu arzu etmək, dövlətimiz üçün, millətimiz üçün bunu arzu etmək hər birimizin haqqıdır və istəyidir. Biz istəyirik ki, ərazilərimiz tam şəkildə öz nəzarətimizdə olsun. Biz istəyirik ki, ərazimizdə başqa dövlətlərin hərbi qüvvələri yerləşməsin və Azərbaycanın suverenliyi tam bərpa olunsun. Bu, təbii ki, həm Azərbaycan vətəndaşlarının istəyidir və Azərbaycanın iki hakimiyyətinin də şübhəsiz ki, qarşısına qoyduğu hədəflərdən biridir. Sadəcə, bəzən biz reallığı nəzərə almalı oluruq və müəyyən manevrlər eləyəndə
dünyadakı güc nisbətlərini, Azərbaycanın indiki vəziyyətini, Ermənistanın beynəlxalq arenadakı dəstəyini və digər məsələləri nəzərə almağa məcbur olur. Ona görə hesab edirəm ki, hal-hazırda gerilən siyasət tamamilə düzgün siyasətdir. Bölgədə maraqları olan dövlətlər arasında müəyyən manevrlər etməklə Azərbaycan hakimiyyəti Qarabağ problemini sona qədər həll etmək əzmindədir. Təsəvvür edin ki, bunun əksini deyilənlərə belə bir arqumentlə bölgəyə bildirmək olar ki, müharibədən bir gün qabaqçı situasiya yada salınmalıdır. Müharibədən bir gün qabaq, yəni tutaq ki, söhbət 2020-ci ilin 25-26 sentyabrından gelir. Azərbaycanın rayonları işğal altındaydı. Azərbaycan Qarabağ istiqamətində müharibəyə başlayacağını, hər hansı bir uğur əldə edəcəyini beynəlxalq ekspertlər də, yerli ekspertlər də düşünmürdülər, hətta belə bir ehtimal da irəli sürmürdülər. Amma proses ilə aparıldı və Azərbaycan xalqının gücü ilə, Azərbaycan ordusunun əzmi ilə və eyni zamanda Azərbaycan rəhbərliyinin bu əzmi və gücü yönətmək bacarığı ilə son nəticədə ərazilərin böyük bir hissəsi işğaldan azad olundu. Amma qələbəmizi tam qələbə hesab etmək olar mı, Vüqar bəy? Bilirsiniz ki, 4 rayonumuz hələ də işğal altındadır. Hələ də qeyd etdiyim kimi şəhid veririk. Bu halda münaqişəni tam bitmiş hesab etmək olar mı? Münaqişəni bitirmək üçün gərək Qafqazlardan bir mənalı şəkildə ermənilər çıxsın. Yəni nə qədər ki Ermənistan və Ermənistanın indiki mövcud siyasi ideoloji ruhu ortadadır. Onlarla ancaq silah gücünə danışmaq lazımdır. Biz vaxtilə, mən əvvəl bildiyiniz kimi partiya rəhbəri olmuşam, Milli Qurtuluş Partiyasının rəhbəri olmuşam. O dövrlərdə deyirdik ki, sülh yolu heç bir nəticə verməyəcək və son nəticədə də elə oldu. Yəni, sülh yolu ilə yox, məhz hərbi yolu ilə torpaqlarımızın böyük bir hissəsi azad oldu. Sizin o sualınızın o hissəsinə cavab olaraq bildirirəm ki, qələbə üçün hələ çox işlər görülməlidir. Çox böyük yerləyiş əldə olunub. Təbii ki, bayaqçı, məsələn, bir daha vurğulayım ki, 26 sentyabr 2020-ci ildən bugünkü günü müqayisə edəndə necə böyük yerləyişin, necə böyük fərqin olduğu göz qarşısındadır. Amma hələ ki, bildiyiniz kimi, Xankəndi Azərbaycan nəzarətində deyil. Siyasi olaraq, yəni söhbət Xankəndi şəhərindən getmir. Söhbət hal-hazırda Azərbaycanın milli maraqlarına, Azərbaycanın hüquqına, qanunlarına tabi olmayan qüvvələrin hələ də orada mövcud olmasından gedir. Onları bir mənalı şəkildə zərərsizləşdirmək və Azərbaycan suverenitetinin həmin ərazilərdə bərpa etmək məsələsini həll etdikdən sonra eləcə də Rusiya qüvvələri, hərbi qüvvələri Azərbaycan ərazisindən getdikdən sonra bu problemi tamamilə həll etmiş kimi sayə bilərik. Amma hələ ki, təbii ki, problem ortadadır və Azərbaycan hakimiyyəti əlindən gələn edir ki, mövcud reallıqlar daxilində prosesin məhz bizim istəyimizə uyğun şəkildə cərəyan etməsi baş versin. Vüqar bəy, bilirsiniz ki, dekabrın 15-də Brüsseldə də Ermənistan Azərbaycan dövlət başçılarının görüşü nəzərdə tutulur. Bu görüşdən sonra Ermənistanın növbəti təxribatlarını güman edirsinizmi? Bilirsiniz, bayaq qeyd elədiyim kimi Ermənistan baş naziri Paşinyanın manevr etmək imkanları məhduddur. Ölkə ictimaiyyəti uzun illər ərzində yanlış ideoloji istiqamətdə yönəldilib. Onlar elə düşünürlər ki, Qarabağ Ermənistan ərazisidir. Hal-hazırda elə düşünürlər ki, böyük bir ərazi itiriblər. Revanşist hisslərə malikdirlər hal-hazırda və düşünürlər ki, bu itkilər bir müddət sonra yenidən bərpa olunacaq və Azərbaycanın Qarabağ ərazisi onlar nəzarətdə keçəcək. Bu, belə bir hava olduğu halda, belə bir düşüncə olduğu halda həmin dövlətə rəhbərliyə edən insanın manevr etmək imkanları təbii ki, məhdud olmalıdır. Görüşlə bağlı isə mən onu deyim ki, nəinki Brüssel görüşünə, bundan sonra bu istiqamətdə aparılan bütün danışıqlar ərəfəsində və hətta ondan sonra da Ermənistan tərəfindən təxribatların gözlənilməsi mümkündür. Bilirsiniz, danışıqlarda burada elə bir incə bir siyasət var ki, danışıqlarda əgər Rusiyanın mənafeyinə qarşı hər hansı bir addım atılarsa
provokasiyanın mənbəyi Rusiyadan olacaq. Yox, Ermənistan mənafiləri ödəməyəcəksə və hal-hazırda Ermənistan mənafiləri müəyyən qədər qərb mənafiləri üst-üstə düşür dövlət olaraq. O zaman o tərəfdən müəyyən provokasiyaları biz gözləyə bilərik. Amma bütün variantlarda Azərbaycan tərəfi hazır olmalıdır hər hansı bir provokasiya. Bunun hazırlığının da bazasını təbii ki, ölkədə aparılan daxili siyasət təşkil etməlidir. Ölkədə humanist daxili siyasət, milli birliyə əsaslanan daxili siyasət aparılmalıdır ki, istənilən anda Azərbaycan xalqı, Azərbaycan ordusu, Azərbaycan rəhbərliyi yenə də vahid mövqeyi nümayiş etdirə bilsin və düşmənə eyni mövqeydən zərbə vurmaq imkanları olsun. Vüqar bəy, bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki, Noyabrın 30-unda Xızı rayonunda Qara Heybət poligonunda Azərbaycan üçün ağır olan bir faciə baş verdi. 14 hərbçimiz helikopter qəzasının nəticəsində şəhid oldu. Bu hadisə ilə bağlı Azərbaycan ictimaiyyətində çox fərqli rəylər, fikirlər var ki, bu Rusiyanın təxribatıdır deyənlər var. Ancaq hökumət rəsmiləri, daha dəqiq desək, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev, eyni zamanda Baş Prokurorun köməkçisi Mahir Abbasov əminliklə ifadə etdi ki, bu hadisə təxribat deyil, heç bir kənar təsir yoxdur. Bu barədə mətbuata çıxılmaları var, yəqin diqqət etmişsiniz. Siz bu məsələ ilə bağlı öz fikirlərinizi bölüşməyinizi istərdim. Burada bir təxribat ehtimalı var mı? Bilirsiniz, bu hadisə bütün Azərbaycan ictimaiyyətində üzdü və doğrudan da yüksək rütbəli hərbçilərimizin eyni anda bir helikopterdə qəzəyə uğraması həqiqətən də çox asıb edici bir durum idi. Allah onlara rəhmət eləsin və bu prosesdə təbii ki, kənardan fikir yürütmək, müəyyən bir mövqeyi bildirmək biraz çətindir, çünki araşdırma aparılmalıdır. Həmin araşdırmaların nəticəsi ortaya qoyulmalıdır. Düzdür, Azərbaycan müvafiq strukturları bəyanat verib ki, məlumat veriblər daha doğrusu ki, bu sıradan bir qəzadır. Amma təbii ki, şübhəli məqamlar da var. Eyni anda şübhəli zabitlərin hər birinin bir yerdə, birlikdə, təlimdə iştirak etməsi və heç bir, belə deyək ki, səyahət olmadığı halda belə bir qəza ilə yüzləşməsi olduqca düşündürücü bir məqamdır. Amma təbii ki, bunu müvafiq strukturlar, böyük mühafizə orqanları daha aydın şəkildə araşdırıb ortaya qoymalıdır. Bu tipli qəzalar bəlkə də zamanında öz qiyməti, hüquqi qiymətini almır. Müəyyən bir müddətdən sonra müəyyən qiymət verilir. Bilirsiniz ki, Azərbaycan tarixində, müasir tarixində 20 noyabr hadisəsi var. Azərbaycanın bütün siyasi istiqleşmentinin böyük hissəsinin həmin dövrü üçün eyni anda bir təyyarədə qəzə uğramasının biz şahidi olmuşuq. Bu gündə həmin qəzə ətrafında müxtəlif fikirlər, ehtimallar irəli sürülür. Amma hamıya məlumdur ki, nə qədər hüquqi nəticələr fərqli olsa da bu qəza təsadüfi deyil və belə deyək ki, doğrudan da qəza deyil. İndi paralelliyi aparmaq istəməzdim, amma oxşarlıq var təbii ki, bu prosesdə, Xızıda baş verən prosesdə. Yəqin ki, Azərbaycan hərbi qüvvələri daha ehtiyatlı olmalıdır, Azərbaycan kəşfiyyat qurumları daha çox sayğılığını ortaya qoymalıdır və bu cür hadisələrin baş verməsinin qarşısı əvvəlcədən alınmalıdır. Əgər təbii ki, burada texniki qəza olubsa, müəyyən hansısa bu prosesdə çalışan əməkdaşların məsuliyyətsizliyi ucbatından bu problem yaranıbsa, bu qəza baş verirsə, o da müəyyən olunmalıdır. Mən belə hesab edirəm. Amma helikopterin təzə təmirdən çıxdığını qeyd etmişdi Elçin Quliyev mətbuat açıqlamasından. Yəni, bunu da inkar etmişdi ki, helikopterdə heç bir problem yox idi. Bəli, bu fikirlərlə biz tanışıq. Hər halda hesab edirəm ki, uzaq gedən siyasi nəticələr çıxartmaq əvəzinə gözləmək və daha dəqiq qiymətini alana qədər prosesin profesionallar tərəfindən bu məsələnin araşdırılmasından sonra nəticəyə gəlmək lazımdır.
biz dediyimiz ancaq ehtimallar ola bilər. Həmin ehtimallar da ortadadır. Yəni bütün Azərbaycan cəmiyyəti, tək biz yox, bu məsələdə ehtimallar ilə sürür ki, təsadüfi bir hadisə deyil. Amma yenə deyirəm, son nəticəni hüquq mühafizə orqanları ortaya qoyacaq. Vüqar bəy, başqa bir məsələ ilə bağlı fikrinizi almaq maraqlı olardı. Bilirsiniz ki, dekabrın 1-də Fəvvarələr Meydanında aksiya keçirildi Salih Rüstəmliyə azadlıq tələbi ilə. Bu aksiyanın mətbuatda, sosial şəbəkədə polis tərəfindən necə dağıdılması videolarda əks olundu. Bilirik ki, siz bu hakimiyyəti dəstəkləyən bir ictimai şəxsiniz. Bunu mövqeyinizdən bəllidir, çünki bir neçə ay öncə 6 siyasi partiya ilə birlikdə siz də Milli Qurtuluş Partiyasının rəhbəri olaraq Yeni Azərbaycan Partiyasına partiyanız birləşdi. Hazırda hakimiyyətdə olan bu iqtidarın nəzarətində olan polisin vətəndaşlarla bu cür davranışına necə baxırsınız? Bilirsiniz, bir mənalı şəkildə həmin hadisənin sırf hakimiyyətin siyasi xəttinin nəticəsi olaraq qəbul olunmasının mənə əleyhinəyəm. Çünki Azərbaycan hakimiyyəti dəfələrlə bəyan edib ki, daxildə milli həmrəyliyə nail olmaq siyasətini yürüdür. Hər bir vətəndaş siyasi fikrindən, əqidəsindən asılı olmayaraq ölkədə eyni şərtlər daxilində hakimiyyət tərəfindən, siyasi iqtisadi strukturlar tərəfindən münasibət görməlidir və son proses dediyiniz etiraz aksiyasında baş verənlərə görə də təbii ki, hər birimiz təəssüflənirik. Təəssüflənirik ki, belə bir hadisə baş verirdi və hesab edirəm ki, tərəflərin hər ikisi həm belə deyək ki, həmin qanunsuz, icazəsiz aksiyanı keçirdən qüvvələr, həm də eyni zamanda bunu çoxluqla, zorakçılıqla qarşısını alan polis qüvvələri də nəzərə almalıdır ki, Azərbaycan çox belə mürəkkəb bir durumdadır. Hal-hazırda bütün dünyanın gözü bizdədir. Müharibədən qalib çıxan bir ölkə olsaq da, bayaq qeyd elədiyimiz kimi problemlərimizin böyük bir hissəsi hələ də həllini tapmayıb və milli həmrəylik qədər bizə ikinci lazım ola biləcək bir duyğu, bir his hələ ki yoxdur. Milli həmrəylik olduqca vacibdir ölkəmizdə. Bu baxımdan hesab edirəm ki, bu cür zorakılıq təbii ki, pislənməlidir, qəbul olunmazdır. Azərbaycan polisi öz vəzifəyə səlahiyyətlərini yerinə yetirəndə qanunlar çərçivəsində və vətəndaş hüquqlarına hörmət çərçivəsində öz fəaliyyətini yürütməlidir. Amma eyni zamanda mən hesab edirəm ki, hal-hazırda Azərbaycana təzyiqlərin yol açacağı, Azərbaycanın müəyyən beynəlxalq arenada gözdən salınacağı bir situasiyaların da yaradılması məqsədə müvafiq və arzu olunan deyil. Azərbaycanda müxalif qüvvələr də indiki situasiyada milli birliyin qorunması istiqamətində addımlar atmalıdırlar. Əgər söhbət hər hansı bir şəxsin azad olunmasından, onun hüquqlarının tapdalanmasından gedirsə, bunun hüquqi müstəvidə prosesi aparmaq üçün yetərincə imkanlar var, məhkəmələr var və eyni zamanda dinc aksiyalar yolu ilə bu məsələni... Elə üzr istəyirəm, bu aksiya dinc aksiyaydı. Əgər aksiyanın dinc şəkildə başa çatmasına imkan verilsəydi, Azərbaycanın da dünya ictimaiyyəti qarşısında bir xoş bir ağ oynanır. Bir sürədə keçiriləcək sammit öncəsi daha belə deyək, demokratik dəyərlərə sayğı ilə getməsi doğru deyildimi? Bunu pozan ilk öncə polislər olduğu görsənir videoda. Bu halda dinc aksiyaya şərait yaradılmalı deyildimi? Bilirsiniz, məsələn başqa bir yönü var. Olmazdımı ki, bu tip aksiyalar Rusiya görüşündən sonra keçirilsin? Bax, indi deyildi, özü də qeyd elədiniz ki, çox həssas bir durumdayıq. Rusiya görüşündə Azərbaycanın daha güclü, daha bütöv, daha əsaslı bir mövqeyi ortaya qoyması üçün daxildə milli birliyin olduğunu göstərmək lazımdır. Necə bu variantda yaxşı olmazdım ki, aksiyalar sonra hesablanılsın və yaxud da ki, aksiyaların forması ilə seçilsin ki, bu qarşıdurma yaradılmasın. Çünki bilirsiniz, istər-istəməz Azərbaycan polisi yeşicins deyil. Onun içində bir mənalı şəkildə prosesi dərk edən hadisələrin yüksək səviyyədə analizinə nail olan və yaxud da ki, Azərbaycançı situasiyadan baş çıxaran insanlar yoxdur. Bir də görürsünüz ki, hər hansı bir polisin səhv uzbatından
müəyyən problemlər ortaya çıxır. Bu yaxınlarda yadınızdadırsa, dəqiq mən deyə bilməyəcəm, söhbət kimdən gedir, hansısa bir deməli, məmurun tədbirdə jurnalistə qarşı çox adekvat olmayan, çox belə kobud münasibətinə görə həmin qurum onu cəzalandırdı. Yəni, bu cür hadisələrlə demək lazımdır. Söhbət ondan gedir ki, qarşıdurmağa yol verilmək üçün, Azərbaycan beynəlxalq imicinə xələl gətirmək üçün hər şey tərəfindən həm Azərbaycan hakimiyyəti, həm də bugün Azərbaycan hakimiyyətindən müxalif olan qüvvələr ümumilli məsələlərin həll olduğu bir anda müəyyən qədər öz mövqelərini stabil saxlamalıdır, status quo-nu qorumalıdır. Əgər, belə deyək ki, sizin də sualınızdan çıxış edirəm, Azərbaycan müxalifət qüvvələri bilirsə ki, ayın 15-də görüş olacaq, o görüşə bir müddət qalmış bu cür aksiya keçirdirsə, bu nə deməkdir? Məsələnin bir başqa tərəfi var, Vüqar bəy. Bilirsiniz ki, Qazi Salih Rüstəmli təxminən 33-34 gündür azlıq aksiyası keçirir. İctimaiyyətin, hüquq müdafiəçilərinin hökumətə çağırışına baxmayaraq hələ də bir nəticə vermir. Ola yığılan insanlar da dinç şəkildə Salih Rüstəmliyə azadlıq tələb edən insanlar idi. Yəni, bu aksiya gözləmirdi ki, dekabrın 15-dən sonra keçirilsin. Yəni, o baxımını nəzərə alsaq, bir insanın həyatı təhlükə edir. Təbii ki, əgər indi mən o məsələni izləmirəm o qədər də, yəni, güman edirəm ki, Salih Rüstəmlinin hərəkətlərində hər hansı bir ciddi bir motiv yoxdur. Əgər onun qazi olmağı, onun əvvəl ölkədə siyasi hakimiyyətdə təmsil olunmağı, bilirsiniz ki, icra başçısı Bəli, Gədəbəy rayon icra başçısı çalışırdı və belə bütün bu hallar nəzərə almaqla o cümlədən onun cəmiyyət üçün azadlıqda qaldığı bir şəraitdə təhlükə törətmədiyi, törətməyəcəyi nəzərə almaqla ola bilsin ki, onun azadlığa çıxması, bıraxılması daha məqsədli vaxildir. Ümumiyyətlə, Azərbaycan elə bir məmləkət çevrilməlidir ki, orada siyasi addımlara görə təqib olunan, siyasi motivlərlə həbs olunan insanlar olmasın. Düzdür, bu hal-hazırda daha çox beynəlxalq müstəvidə Azərbaycanın hakimiyyətini devirmək, Azərbaycanda öz klerikal ideoloji əsaslarını qurmaq istiqamətində fəaliyyət göstərən İslamçı qüvvələr də siyasi dustaq müstəvisində təqdim edirlər. Mən bu qətiyyətlə əleyhinəyəm, çünki Azərbaycana qarşı, Azərbaycan milli maraqlarına qarşı fəaliyyət göstərən qüvvələr siyasi dustaq ola bilməz. Amma elə bir məmləkət biz arzuluyuruq ki, hal-hazırda mən, bilirsiniz ki, Yeni Azərbaycan Partiyasının üzvüyəm, buna baxmayaraq, açıq şəkildə deyirəm ki, biz də demokratiyanın tərəfdarıyıq, biz də istəyirik ki, Azərbaycanda azad seçkilər olsun və bu seçkilərdə layiq olan qüvvələr qalib gəlsin. Hal-hazırda hesab edirəm ki, layiq olan qüvvələr də hakimiyyətdədir. Yəni, Azərbaycan Qarabağ problemi köşkü sürətdə həll edən indiki hakimiyyət doğrudan da digər siyasi qüvvələrlə mübahisədə olduqca daha çox milli maraqlara uyğun, milli maraqların təmsilçisi olmaq üçün tamamilə uyğun olan bir siyasi gücdür. Ona görə də mən hesab edirəm ki, Azərbaycan müxalifəti də məhz bu müstəvidən yanaşaraq, bu prinsiplərə əsaslanaraq mövqelərində bu və ya digər şəkildə düzəlişlər eləməlidir. Və bütün, əgər hər hansı bir problem varsa, siz bilirsiniz ki, 2020-ci ilin səhv eləmirəmsə fevral ayından başlayaraq ölkədə siyasi dialoq üçün çağırışlar olubdur Azərbaycan müxalifətinə. Azərbaycan müxalifətinin böyük bir əksəriyyəti də o dialoqa uyğun olaraq danışıqlara başlayıb hakimiyyətlə. İndi də müxtəlif dövrlərdə dərin masalar təşkil olunur. Çox asanlıqla Azərbaycan hakimiyyətinin nümayəndələri ilə müxalifət qüvvələri arasında danışıqlar aparmaq mümkündür. Niyə bu müstəvidən istifadə olunmur və daha çox, belə deyək ki, cəmiyyətdə müəyyən qarşıdurma yaratmaq imkanı olan, şansı olan addımlar atılır. Amma özü istəyirəm, cəmiyyətdə insanlar bu qarşıdurmanı kimsə istəməz, Vüqar bəy ki, dövlət vətəndaş qarşıdurması olsun. Amma məmurlar var ki, buna sövqüdür insanlar. Bilirsiniz ki, yəqin sosial şəbəkələri də izləyirsiniz. Çoxlu sayda qazilər var ki, fəryad edirlər. Sağlamlıq problemləri, işsizlik problemləri,
Ailənin digər təminatlarını ödəməməklə bağlı fəryad edirlər. Bu cür çağırışda edirlər, ancaq heç onların çağırışına diqqət edilmədiyini deyirlər. Bu halda dövlət üzərinə düşən yerinə yetirməli deyilmi? Ondan əlavə bilirsiniz ki, elə bir neçə gün öncə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında dekabrın 3-də səhv etməmsə, Əlillər günündən əlaqədar böyük bir aksiya keçirildi. Nə qədər insan haqsız olaraq pensiyasının kəsilməsinə itiraz edildi. Bu halda bu qarşıdurmanı kim yaradı? Bilirsiniz, bu qarşıdurmanın olması hakimiyyətin öz mənafələrini də uyğun deyil. O sualınıza qayıdıb bunu xüsusilə olmaq istəyirəm ki, hakimiyyət tarzı olmaz axı belə bir qarşıdurma olsun. Bu hakimiyyətin maraqlarına xidmət edən bir şey deyil. Amma hakimiyyətdə elə məmurlar var ki, elə istiqamətlərdə fəaliyyət göstərən insanlar var ki, onlar istər-istəməz narazılıq yaradırlar. Həmin dediyiz, qeyd elədiyiz məsələlərdə ondan irəli gəlir. Məsələn, məndə də məlumatlar var ki, bir çox rayonlarda əsaslı olmadan, heç bir əsasa malik olmadan ayrı-ayrı şəxslərin yenidən əlillik dərəcəsinin verilməsi, onların belə deyək ki, get-gələ salınması prosesinə start verilir. Bu da xalqda çox böyük narazılıq yaradır. Təbii ki, Azərbaycan hakimiyyəti bunun qarşısını almaq istiqamətində yəqin ki, düşünür və addımlar atacaq. Çünki bizim bu əlillərin hüquqlarının müdafiəsi çox həssas bir məsələdir. Azərbaycan elan edib ki, sosial yönümlü bir dövlətdir. Həm asitəminatlı ailələrin hüquqları müdafiəsi, həm cəmiyyətdə bu verdikcə şəkildə, tam şəkildə özünü ifadə etmə imkanı olmayan kəsimlərin müdafiəsi, yəni o cümlədən... Sosial dövlətdə özü üstü, yəni uşaqlara pul verilməli deyilmi? Ancaq bizdə uşaqlar müavinət alırmı? Bu məsələdə mən müavinətin tərəfdarıyam. Yəni fikirləşirəm ki, Azərbaycan hakimiyyəti düzdür. Hal-hazırda bilirsiniz ki, pandemiya dövründə yaşayırıq. Mən həm də iqtisadçıyam və iqtisadçı olduğuma görə dövlətin nə qədər çətinliklə iqtisadi prosesləri yönəltdiyinin fərqindəyəm. Bugün bilirsiniz ki, həm iş yerləri baxımından müəyyən problem var, həm insanların aktiv işgüzar fəaliyyət göstərmə imkanları məhduddur. Üstəgəl pandemiyanın yaratdığı fəsadlar var, müəyyən təsirlər var ki, ölkə iqtisadiyyatı bunun qarşısında çox çətinliklə ayaq üstə dayanır. Və belə bir halda təbii ki, dövlət etapla, mərhələlərlə sosial siyasətində öz addımlarını atacaq. Təsadüfü deyil ki, eyni zamanda mən onu da xüsus olaraq bildirmək istəyirəm ki, keçən ilə nisbətən, yəni pandemiyanın əsas toğuyan ilədir, 20-ci ilə nisbətən, 21-ci ildə daha çox ipoteka kreditləri üçün məbləğlər ayrılıb dövlət tərəfindən. Bu da vətəndaşların mənzillə təmin olunması üçün əlavə şəraitin, əlavə imkanların yaradılması deməkdir. Elə mən o sualı verəcəkdim Vüqar bəy ki, bir Azərbaycan qiymətləndiricilər cəmiyyətinin sədr müavini olaraq, bir iqtisadçı olaraq, bugün Azərbaycanda yeni ailə quran cütlüklərin evlə təminatı məsələsi nə dərəcədə yerinə yetirilir? İnsanlar, çoxlu sayda ailələr var ki, kərərə yaşayırlar. Hal-hazırda bilirsiniz ki, məsələ biz necə yanaşmalıyıq? Dövlət heç bir vətəndaşa ev vermir. Dövlət vətəndaşa ev alması üçün şərait yaradır. Yəni elə bir şəffaf və hüquqi baza yaradır ki, hər bir vətəndaş ev ala bilsin, ev almaq, mənzil sahəsinə, yaşayış sahəsinə sahiblənmək hər bir vətəndaşımız üçün əlçatan olsun. Yəni söhbət ondan gedir. Bu ipoteka və kredit zəmanəti fondunun xətti ilə mənzil deməli MİDA tərəfindən bu proses aparılır. Yəni ayrı-ayrı qurumlar tərəfindən, dövlət qurumları tərəfindən müəyyən məbləğdə kreditlər ayrılır ki, həmin kreditlər deməli vətəndaşların mənzil əldə etməsi üçün müəyyən stimul olsun. Təbii ki, bu istiqamətdə ildən ilə biz vəziyyətin normallaşdığını görürük. Yəni, ayrılan məbləğlər, yeni şərait, hüquqi bazanın təkmilləşdirilməsi, faizlərin aşağı düşməsi, yəni bütün bunlar bu prosesin pozitiv istiqamətdə getdiyindən xəbər verir. Təbii ki, dövlət olaraq bütün vətəndaşları eyni zamanda təmin etmək, onların problemlərini həll etmək iqtidarında deyilik hələ ki. Amma bu proses yavaş-yavaş, yəni müəyyən mərhələrlə baş verir və bu prosesdə əsas olan odur ki, artıq hər bir vətəndaş heç bir kənar müdaxilə olmadan, heç bir vasitəsiyə müraciət etmədən, özü birbaşa internet vasitəsilə, proqramlar vasitəsilə mənzillərin əldə olunması üçün müraciətlər ünvanlayır ayrı-ayrı banklara və
verilmiş, onlara dövlət tərəfindən verilmiş imkanlardan istifadə edilir. Amma siz yəqin ki bilirsiniz o kreditlərin faizləri nə dərəcədədir. Bir insan tutaq ki bir gənc ailə bir evi alır, gərək ömrünün axırına kimi o banklara kredit ödəyir. Bilirsiniz, 20 illik kreditlərdir təqribən. İndi təbii ki, yaş müddəti nəzərə almaqla pensiya yaşına çatmaq belə deyək, müddəti ilə kredit götürmə anındakı yaş arasında nisbəti uyğun olaraq bu hesablanır. Tutaq ki, vətəndaşın 30 yaşı varsa, bu tutaq ki, 63 yaşına qədər bunun ödəmə imkanları var. 20 illik kredit ayrılır həmin şəxsə və 20 il ərzində faizlər hesablanır. Bu faizlər hesablananda son rəqəm olduqca böyük bir rəqəm kimi bizim qarşımıza gəlir. Tutaq ki, əgər 100 minlik bir mənzil alınırsa, ödənişlərin nəticəsində bu mənzilin həmin şəxsə tutaq ki, ehtimal edək 170 minə başa gəldiyini biz görə bilirik. Amma bilirsiniz ki, ildən ilə inflyasiya baş verir. Bunun dəyəri təbii ki, keçən ötən nisbətən enir və bunun nəticəsində də biz həmin 170 mini bugünkü günə gətirəndə görürük ki, həmin 170 min 170 min deyil, məsələn, 130 mindir, 120 mindir. Sadəcə faiz olaraq gözümüzə böyük görünür. Və tutaq ki, Avropada, Qərbdə faizlər niyə azdır, bizdə çoxdur? Bu sualı yəni ki, deyəcəksiniz. Onun çox gözəl bir anlamı var, izahı var ki, bu faizlər getdikcə düşmək üzrədir. Əvvəllər 10% idisə, sonra 8, sonra 7. İndi elə banklar var ki, səhvələrimizə 6% ilə də ipoteka kreditlərini verirlər. Belə bir kampaniyalar keçirdirlər. Bu faizlər getdikcə düşəcək. Təbii ki, cəmiyyət inkişaf etdikcə, bu proses daha da dövr olaraq, etap olaraq keçdikcə, faizlərin düşməsini biz görəcəyik. Qərbdə də birdən-birə faizlər 1,5% olmuyor. Müəyyən dövr keçəndən sonra olub. Onlar da ilk olaraq faizlərin böyük həddi ilə başlayıblar. Və burada bir məsələ də vurğulanmalıdır ki, Azərbaycan manatının stabilliyi, Azərbaycan manatı hal-hazırda stabil olsa da bilirsiniz ki, əlavə tənzimləmələrlə bu stabilliyi saxlanır. Amma gələcəkdə bu manat öz gücünə, iqtisadi proseslərin belə deyək ki, hesabına doğrudan da öz dönərliyini saxlasa, faizlərin aşağı düşməsini gözləmək olar. Bank və ipoteka krediti üçün məbləğləri ayıran qurumlar bugünkü manatın səviyyəsini sabahçı manatla müqayisədə nə qədər fərqlənməyəcəyini hesablayaraq bu qədər faiz müəyyən edirlər. Məsələn, bilirsiniz ki, illik depozit, orta depozit həddi təqribən 6% civarındadır. Amma biz həm də görürük ki, ipoteka kreditləri 7%-dən 6%-dən ayrılır. Yəni, bu özü Azərbaycan manatının ildən ilə gücünün tənzimlənməsi istiqamətində həmin faizlərlə eyniyyət təşkil edir. Əslində, burada ədalətsiz bir şey yoxdur. Düzdür, cəmiyyət deyir ki, daha çox faizlər az olsa yaxşıdır, bu çox ödəmək istəmir, təbii bir şeydir. Amma əgər iqtisadi proseslərin də əleyhinə getmək olmaz. İqtisadi prosesləri də nəzərə almalıyıq. Biz bilməliyik ki, ildən ilə 5-6 faiz, 4 faiz civarında müəyyən uzlaşmalar baş verir manatın deməli, məzənnəsində, dəyərində. Ona görə də həmin faiz tamamilə uyğun faizdir. Amma bununla bağlı hesab edirəm ki, heç də pozitiv olmağı kənara qoymaq lazım deyil. Elə bir dövr gələcək ki, həmin dövrdə biz qərbdə olan kimi 1-2 faizə ipoteka kreditlərini ala biləcəyik. O, təbii ki, Azərbaycan dövlətinin güclənməsi və iqtisadiyyatımızın daha da inkişaf etməsindən sonra mümkün olacaq. Çox sağ olun, Vüqar bəy, təşəkkür edirəm. Sağ olun, minnətdaram mən sizə.